Təbii ki, Rusiya-Ukrayna müharibəsi fonunda tərəflər arasında münasibətlər artıq kəskin bir mərhələyə keçib. Budapeşt görüşü də Vaşinqton tərəfindən ləğv oldu. Çünki Rusiya həqiqətən də heç bir güzəştə getmir. Ümumiyyətlə, bundan sonra ABŞ və Rusiya liderlərinin görüşməsi gözlənilmir. Çünki Rusiya Ukraynada müəyyən aktivlik, hərbi aktivlik sərgiləyir. Həmçinin ABŞ-ın təbii ki, Mərkəzi Asiya ölkələrinin liderləri ilə gözlənilən görüşü bu Rusiya və Amerika arasında yeni bir siyasi böhrana gətirib çıxarır. Bilirsiniz, bir neçə gün bundan əvvəl Sergey Lavrov da bununla bağlı çox sərt bəyanat verdi və buna imkan verilməyəcəyini vurğulamışdı. Düşünürəm ki, ABŞ və Rusiya liderlərinin hazırki məqamda oturub bu gərgin prosesləri, danışıqlar və diplomatik yolla həlli mümkün görünmür və belə bir görüşdə yaxın perspektivdə görsənmir. Çünki tərəflərin mövqeləri ziddiyyətlidir. Artıq Amerika Birləşmiş Ştatlarının prezidenti də Rusiyanın geri addım atmayacağını, Rusiya tərəfi də konkret olaraq Donald Trumpın Rusiyaya əvvəlki kimi hər hansı bir gözləmə və xud geri çəkilmək siyasətinə malik olmadığının qənaətindədir. Çünki ABŞ-Venezuela müharibəsi də gündəmdədir. Bəli, ona da keçəcəyik bir qədər sonra. Çünki həmçinin ABŞ-İran münasibətləri gərgindir. Yəni, göründüyü kimi ABŞ və Rusiya müxtəlif cəbhələrdə yeni toqquşma ilə üz-üzədir. Əvvəl Rusiya-Ukrayna müharibəsində bunlar qarşı-qarşıya idi. İndi Mərkəzi Asiya və Mərkəzi Asiya arealında, həmçinin Venezuela arealında tərəflər artıq çox ciddi şəkildə münasibətləri böhrana yuvarlanır. Elə bundan söhbət açıbsınız, Məhəmməd bəy, davam edək istəyirəm. Çünki elə bu məsələyə görə həm xaricdə, həm də daxildən bir növ Donald Trumpa qarşı bir reaksiyalar gəlməyə başladı. Elə ilk reaksiyanda Rusiyadan Mariya Zakharovanın timsalında biz gördük. Dedi ki, Rusiya Birləşmiş Ştatların narkotik ticarəti ilə mübarizə bəhanəsi ilə Karib hövzəsində həddindən artıq hərbi gücdən istifadə etməsini qətiyyətlə pisləyir deyə Mariya Zakharovanın bir mövqeyini biz gördük. Burada sadəcə məsələ, yəni Rusiyanı maraqlandıran tərəf sizcə budurmu? Digər bir tərəfdən həm yeni bir məlumat da var. Tamaşaçılarımız üçün bu xəbəri də səsləndirir. Məhəmməd bəy, Madurodan bir mövqey gəlib. Venezuelanın təbii ki, prezidenti Birləşmiş Ştatlar neft, qaz və digər təbii sərvətlərini talamaq məqsədi ilə Venezuelada müharibə və dövlət çevrilişi təklif etməyə çalışır deyə Maduronun da belə bir açıq və ya bir tərəfi deyə biləcəyimiz bir açıqlamasını biz görürük. Həqiqətən Birləşmiş Ştatların məqsədi budurmu? Mən düşünmürəm ki, Birləşmiş Ştatlar Venezuelanın təbii ehtiyatları neftinə və qazına və yaxud qızıl yataqlarına, filiz yataqlarını istiqamətində bu siyasət aparır. Bu belə deyil, hələ Joe Bidenin dövründə, əvvəlki prezidentlərin dövründə ilə Venezuela-ABŞ arasında münasibətlər gərgindir. Çünki Venezuela, Çin və Rusiya ilə daha da sıx siyasi, iqtisadi, hərbi əməkdaşlıq edir və indiyə kimi ABŞ administrasiyaları buna göz yumub. Amma Donald Trump'ın da bir strategiyası vardı ki, Amerika Birləşmiş Ştatları daha çox Latin Amerikası ilə, Amerika materiki ilə məşğul olmalı və bu regiona Çini və Rusiyanı buraxmamalıdır. Panama kanalı ilə də bilirsiniz ki, münasibətlər gərgin idi. Çünki Çinin o nəzarətində idi. Amerika Birləşmiş Ştatları onu yenidən özünə qaytardı. İndi Venezuela ilə bağlı artıq məsələni həll eləmək istəyir. Oradakı hakimiyyət Amerikaya qarşı həddindən artıq qeyri-konstruktiv siyasət aparır. Amerika Birləşmiş Ştatlarının əməkdaşlıq təklifini geri çevirir və mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları çalışır ki, Rusiya və Çinin Latin Amerikasında artan geosiyasi və hərbi mövqeyini kifayət qədər zəifləsin və ümumiyyətlə regiondan çıxarsın. Panama kanalından necə çıxartsa Çini, mən hesab edirəm ki, Venezuelada, İranın da, Rusiyanın da və Çinin də geosiyasi mövqeyini bu regiondan çıxarsın və paralel olaraq məsələdə Kubada var. Bilirsiniz ki, Kolumbiyada var. Kolumbiya ilə də bağlı artıq məsələlər diplomatik yolla
demək olar ki, konstruktiv bir istiqamətə gəlir. Çünki yeni seçilən Kolumbiya prezidenti ABŞ-la əməkdaşlıqda maraqlı olduğunu dedi. Amma düşünürəm ki, Amerika Birləşmiş Ştatları Venezuelaya hərbi müdaxilə edə bilər, oradakı hökuməti devirmək üçün. Çünki bu qədər xüsusi təyinatlar, aviasiya, həmçinin raket kreyserləri əgər Venezuela sahillərinə göndərilirsə və bu müharibənin qaçılmaz olduğunu deməyə əsas verir. Peskovdan düzdür açıqlama gəldi ki, biz tərəflər arasında sülhün qorunmasına tərəfdarıyıq deyə. Əgər dediyiniz ssenari olsa, hansısa bir formada Venezuelaya dəstək ola bilərmi? Düşünmür, Rusiyanın Venezuelaya hələ bir müddət əvvəl strateji bombardmançı təyyarələrinin göndərilməsi gündəmdə idi. Amma indi hazırda Rusiyanın daha çox Ukrayna böhranına, oradakı müharibəyə ilə daha çox maraqlandırır. Rusiyadan uzaq bir regionda bundan sonra Rusiyanın orada Amerika ilə hərbi müstəvidə baş-başa gəlmək gücü yoxdur. Hazırda sadəcə olaraq indi Rusiyanı daha da düşündürən İran məsələsidir. Çünki artıq bir neçə gündür ki, Rusiya İrana hərbi nəqliyyat vasitələri ilə texnikalar göndərir. Amma Venezuelaya bunu etmir. İndi Venezuela prezidenti ötən gün Rusiya bir çağırış elədi. Amma Vagnerçilərin də ora göndərilməsi ilə bağlı məlumatlar var. Amma Vagnerçilər bunlar Rusiya, ABŞ və Venezuela müharibəsi başlayarsa prosesin gedişatını dəyişəcək gücdə deyil. Mən hesab edirəm ki, Rusiya tərəfi Venezuela müharibəsində baş verirsə, burada sadəcə nə dərəcə iştirak edə bilər ki, bəyanatlarla kifayətlənəcək. Bəli, bəyanatlarla kifayətlənəcək. Sadəcə olaraq indi Rusiyanın əsas məqsədi Ukraynada Donetskin tamamilə, Donbasın tamamilə inzibati sərhədlərinə çıxmaq. Bütün demək olar ki, qüvvələrini, səfərbərliyi o istiqamətə yönləndirib, nəinki Venezuela böhranı məsələsi.